Salam hürmetli izleyicilerim. Her birinizi salamlayıram. Ben sizlerle akşam görüşmeliydim, akşam saatlerinde. Lakin prosesler elə cereyan edir ki, sizlerle görüşmeyi özümə vacib saydım. Aziz izleyicilerim, bilirsiniz ki, ölkədə unun, çörəyin qiyməti qalxıb. Və təbii ki, un məmulatlarının qiyməti də qalxacaq, qalxır. İndi bunu hələ bir cür əsaslandırmaq istəyir. Hər dəfə olduğu kimi yenə də Azərbaycanda hakimiyyət bunu əsaslandırmağa çalışır. Özünə yaxın olan media vasitələri də gah Çinin dünyada istehsalının taxılın yarısına sahib olduğunu ortalığa qoyur. Yəqin ki, axşam saatlarında Azərbaycan televiziya kanalları da başlayacaklar ki, Fransa'da kıymet belədir, Almanya'da kıymet belədir, Norveç'de kıymet yuxarıdır. Ama bu adamlar heç vaxt demirlər ki, Norveç'de sıravi vətəndaş nə qədər əmək haqqı alır, pensiya alır, müavinət alır. Müxtəlif özel sahələrdə işləyən Norveç'in nə qədər pul qazanır. Ya istərsə Norveç olsun, istərsə də Almanya olsun, bu adamlar elə bilirlər ki, bunlar Azərbaycan dövlət televiziyasında, ictimai televiziyada və digər kanallarda yalanı bu xalqa sırıya biləcəklər. Artıq o dövr deyil. Bütün insanlar YouTube'a da girirlər. Həmin ölkələrin statistikası ilə tanış olmaq imkanları da var. Bu yalanları xalqa sırmayın. Bu yalanlarla xalqın başını aldatmayın. Mən bura çıxmamın, yəni növbədən kənar deyil, bir səbəbi də bu oldu ki, baxıram bütün saytlarda iri un və kürək istehsalçılarının bir müraciəti yayılıb. Anonim bir müraciətdir. Kimlərin bu imzaladığı bilinmir. Və bu adamlar deyirlər ki, qida zənciri hərqəsində olanlar hamısı bizim müraciətimizə dəstək verməlidirlər. Mən bu adamlara müraciət edirəm. Bu ölkədə özlərini iri, yekə sayan un və körək istehsalçılarına müraciət edirəm. Siz kimsiz? Adınızı, soyadınızı niyə gizlətirsiniz? Niyə müraciətin altında sizin adınız, soyadınız yoxdur? Qorxursunuz? Qorxursunuz xalqın qəzəbinə tuş gəlməkdən? Niyə gizlətirsiniz? O necə müraciətdir? Mən ki, inanmıram müraciəti bəlkə də onlar da yazmayıblar. Kimsə hazırlayıb hakimiyyətdən, nazir rəqabətindən və onun adından tirajlayır. O çıxsınlar desinlər ki, əsaslandırsınlar. Daha o müraciətdə olduğu kimi yox. Rusiyada taxılın qiyməti artdı, onun qiyməti artdı. Sanki Rusiyadan başlayan ölkə yoxdur. Bunlar elə boyunlarına boyunduruq keçiriblər elə Rusiya bazarının yalnız. Və elə bilməyin ki, mən Azərbaycan hakimiyyətini müraciət edirəm, elə bilməyin ki, insanlar bilmir, dünya bazarında vəziyyət necədir, bəli, kürəyin qalxması nədir, onun qalxması nədir, hansı ölkədə vəziyyət necədir. Bunu adi insanlar, vətəndaşlar, biraz savada olan insanlar da izləyirlər, internetdən baxırlar həmin ölkələrdə, kürəy necə idi, un necə idi, un məmulatlar necə idi, azad rəqabət necədir, bunu hamısı bilir. Siz güya yeni bir şey keşf edirsiniz, insanlara yeni bir söz deyirsiniz. Yani bircə Milli Məclisin deputatı Vahid Əhmədovdan başqa hələ ki heç bir millət vəkili adlandırılan şəxs bu məsələyə münasibət bildirməyib. Yəqin ki, bildirənlər də olacaq. Mən bəzi bir neçə nəfərə gözləyirəm həmin şəxslərin açıqlamalarını. Vahid Əhmədov deyir ki, ölkənin baş naziri Əli Əsədov qarşısında məsələlər qaldırılıb, süni qiymət artımıdır, ümumiyyətlə qiymət artımı ilə əlaqədardır. Məsələlər o deyib ki, bu məsələlərə baxılacaq. Və hörmətli Vahid müəllim deyir ki, dotasiya verilməlidir, yəni sabitləşdirilməlidir və kürəyin un məmulatlarının qiyməti əvvəlki həddinə qaytarılmalıdır. Başa təkliflər verənlər də var. İndi mən sual verirəm. Bu nə maaş artımı idi onda? Bu nə müavinətlər güya artırdınız? Yalandan xalqı aldatdınız?
Ne oldu? Halka sizin artırdığınız emek hakları iki kat başa geldi ki. Pis başa geldi ki. Bunu nasıl artırmazdınız? Bunu nasıl sabit saklayardınız? Diyoruz ki ülkede, şimdi bakırsanız statistikaya öten yıl bu kadar ülkede taklit sağlanıp. Haradan biliyorsunuz ki ülkede ne kadar taklit sağlanıp? Şimdi diyeceksiniz ki biz uçursun aparık. Ben maraqlanıram her il. Ede femirler var, torpaqda, buğdakiller, arpakiller, hiç o adam soruşan olmur. Yerli icra nümayetleri bu resublikada ağızlarına giden rəqəmlər yazırlar. Yalan məlumatlardır, saxta məlumatlardır. Heç ölkədə doğru, düzgün, nə qədər taxıl istihsal edildiyi də biril ərzində bilinmir. Hər kimin beyninə hansı rəqəm gəldiyi yazır, sonra həmin rəqəmlər gedir. Nə bilim, statistikaya, oradan da tirajlanır xalqa, digər beynəlxalq təşkilatlara, Dünya Bankına və digər təşkilatlara gəl. Azərbaycana bu qədər taxıl istihsal olundu. İndi mən söz sual verin. Gedik soruşaq taxıl istihsalçılardan ki, onlardan kim soruşub ki, 3 hektar birinin var, 5 hektar birinin var, 1 hektar birinin var, nə qədər taxıl istihsal edəmirsən və səndən kim bunu soruşub? Getirib cəmaata yeritdiniz ki, fındıq əkin, əkdilər, nə oldu? Yenə də monopoliya, monopolistlərin əlində. Sonra da fındıq satanlardan başladınız, nə bilim, vergi yığmağa, vergi tutmağa və kəndiyə indi baxın fındığın içəyə başa gəlir. Bu necə idarəçilikdir? Bu necə kənd təsərrüfatıdır? Bu ölkədə ümumiyyətlə kənd təsərrüfatı yoxdur. Bu ölkədə bilinmir, mən dedim, bugün də deyirəm, biz hansı quruluşda belə yaşayırıq? Bu azad bazardır, azad bazardırsa, azad rəqabətdirsə, niyə elə bizim yaşadığımız Xaçmaz rayonunda, ətraf rayonlarda, eləcə də paytaxt Bakıda, İllərdir yalnız eyni adamlar kürək istihsalə məşğul olurlar. Niyə? Yeni bir adam yoxdur. Niyə yeni bir adam ortalığa çıxmır? Niyə eyni dəstənin əlindədir bu kürək istihsalı, un məsələsi, un getirmək xaricdən? Niyə? Özümüzü dolandıra bilmirik. Çıxın xalqa deyin ki, biz bu qədər taxıl etmişik, real rəqəmləri, bu qədər istihsal olub, bu qədər xaricdən almışıq və biz xalqa normal körək verə bilmirik. Söhbət tək körəkdən də gedmir. Bütün məhsulların qiymətində artım var. Bütün məhsulların. Sünnidir, təbiidir, hər nədir? Bu, Azərbaycan hökumətinin günahıdır. Azərbaycan hökuməti bu xalqın yaşayışını cəhənnəm əzabına çevirir. Bu xalq lazım olanda ayağa da durur. Bu xalq lazım olanda vətəni də müdafiə edir. 44 günlük müharibədə. Bu xalq Prezident Vali Başkomandanın çağırışı ilə bir nəfər kimi səfərbər oldu. Və 44 günlük müharibədə öz ordusuna bir qutu sigaret göndərən qadına, pensiyasını verən qadına bu günləri siz bu insanları körəklə imtihana çəkirsiniz. Nə deməkdir bu? Biz hara gedirik? Biz hansı yolla gedirik? Ya bu ölkədə monopoliya ləğv olunmalıdır, tutub almaq lazımdır bu adamlar əlindən, bütün körək istihsalına məşğul olan adamlar əlindən keçsin, dövlət nəzarət edilsin və dövlət məsuliyyət daşısın. Bəzi avarların, küş adamlarının əlinə qoyulub bu məsələlər. Niyə? İndi baxın vəziyyətə. Azərbaycan xalqı iki gündür. İnternet səhifəsində, Facebook səhifələrində, YouTube kanallarında etirazın bildirir. Kəskin etirazın bildirir. Bir körəyi, hansı ki Azərbaycan xalqının əsas qidasından sayılan, bir nömrəli qidası sayılan, bir körəyi xalqa verə bilməyən hökumət, hansı üzlə rəhbərlik eləyir, mən dəfələr deyirdim, ölkənin baş naziri, ümumiyyətlə nazirlər kabineti tam tərkibdə istifa verilməlidir. O söz vermişdi. Cənab Əli Əsəd o ki, bu məsələlərə baxılacaq, qiymət məsələlərinə baxılacaq, tənzimlənəcək. Bunu Vahid Əhməd o da bugünkü açıqlamasında deyir. Nə oldu Əli Əsəd o? Nə vaxt bizim ölkəmizdə bir normal nazirlər kabineti olacaq? Niyə ölkə rəhbərliyi bu cür? Qeyri peşəkar, operativ tədbirlər görə bilməyən, insançılığa mübarizə aparmaq istəməyən bir nazirlər kabinetinin
mevcutluğuna dözür, göz yumur. Niye? Niye bu bizim başnazirimiz yalnız Moskvada danışıqlar aparmaq üçün lazımdır? Moskvaya təhkim olunub, başqa ölkənin daxili problemləri yoxdur. Nə nazirlər kabinetidir bu? Bu nazirlər kabineti deyir ki, süni qiymət artımı, nə bilim, qiymət artımına əlaqədar deputatlara vəd verir ki, məşğul olacaq, olmur. Bu nazirlər kabineti ümumiyyətlə bu, heç kim ərizə və şikayəti göndərmir. Bu nazirlər kabineti azad bazarı iqtisadiyyatı təmin eləyə bilmir. Monopoliya aradan qaldıra bilmir. Niyə onda ölkədə bu nazirlər kabineti himayə edilir? Niyə ölkə başçısı İlham Əliyev bu nazirlər kabinetinə əlaqədar tədbir görmür? Niyə bu başnazir himayə edilir? Niyə bu başnazir ölkədə boş və mənasız bir figur kimi bu kabinet onun rəhbəri saxlanılır? Niyə, nədən? Bu bir məsələnin bir tərəfi. Digər tərəfdən, mən Azərbaycan hakimiyyətini müraciət edirəm. Bu nədir? Xalqa deyirsiniz ki, nə bilim, biz maaşları artırmışıq. Maaşları artırdınız və əvəzində bu cəhənnəmi yaşatırsınız Azərbaycan xalqına. Bu bir. İkinci, xalqın başqa problemi yoxdur. Bu xalq toya gedməməlidir. Bu xalq yasa gedməməlidir. Bu xalq ad günü keçirməlidir. Bu xalq bir-birinə əl tutmamalıdır. Bu xalq elə bir dənə mağazalara gedməlidir, elə körək, un məmulatı. Siz elə düşünürsünüz? Yəni, bu xalqın başqa problemi olmur. Bu xalq evin təmir eləməlidir. Bu xalq ev tikməməlidir. Bu xalq əyninə geyim almamalıdır. Bu xalq övladına ayaqqabı almamalıdır. Yani, getirin gözünüzün qarşısına bütün xərcləri. Və eləyə bilirmi bu xalq? Yox. Baxın, nə qədər adam boşanıb, deyirsiniz ki, adamlar niyə boşanıb, statistik göstərir ki, insanlar boşanıb. Bir hissəsi yalancı boşanmalardır. Mən Azərbaycan hakimiyyətinə nəzərinə çatdırıram ki, bu boşanmaların arxasında duran səbəblərdən biri də nədir? Mən xaçmazda bunu şəxsən şahidiyəm. İnsanlar boşanıb sosial müavinət almaqdan ötürü yaşaya bilmirlər. Üç uşaq anası, iki uşaq anası yaşaya bilmir və gedib nikaha son qoyurlar. Görün, xalq hansı həddə getirib çıxarmısınız. Danışanda da qəliz iqtisadi terminlərlə, Oxford terminləri ilə xalqı danışırsınız. Danışanda da Azərbaycanı, Qafqazın, nə bilim, SNG-in müstəqil dövlətlər birliyinə daxil olan dövlətlərin lideri sayırsınız. Hardan lider oluruq biz? Necə lider oluruq biz? Təkrar edirəm. Azərbaycan xalqı 44 günlük müharibədə 3000 şəhid verdi, 11000 yara qazimiz var. Biz görülən heç bir müsbət işin üstündən xətt çəkmək də istəmirik. Yaxşıya yaxşı, pisə pis demək lazımdır. Azərbaycan xalqı çox şey gözləyirdi müharibədən sonra. İnanın, hamı gözləyir ki, həyat şəraiti insanların normallaşacaq. Ölkədə ədalətli idarəçilik olacaq. Ölkədə bir qayda qanun yaradılacaq. Ölkə qanunlarla idarə ediləcək. Ölkədə monopoliyaya, korrupsiyaya, rüşvətə son qoyulacaq. Əksinə, 2021-ci il korrupsiya ili oldu, rüşvət ili oldu. Monopolistlər daha da şəbəkələri möhkəmlətdilər. Mən bir axıcı sualı elə belə vermədim. Elə belə vermədim ki, niyə eyni adamlardır? Mən səbəbini bilirəm. Niyə başqa bir adam un getirə bilməz, körək istehsalaya bilməz? Qoy olsun 100 adam. Qoy buna məşğul olsun 100 adam. Geçsinlər azad sərbəst şəkildə Rusiyadan da, Qazaxıstandan, Ukraynadan və başqa yerlərdən un getirsinlər. Açın sərhədin qapılarını. Açın sərhədin qapılarını bütün iş adamlarının üzünə. Nə monopoliyadır bu? Niyə monopoliya olmalıdır? Hər şeydə monopoliya, hər şeydə monopoliya. Nə bilim, mənə bazarıma girə bilməz filan kəs, kartof bazarına girmək olmaz, soğan bazarına girmək olmaz, nə bilim, un bazarına girmək olmaz, buğda bazarına girmək olmaz.
Fevkalade Hallar Nazirliği'nin belediyesine takıl fondu bizim. Kompensasyon edeyim. Kaytarın. Ben Azerbaycan rehberliğine müracaat edeyim. Kıymetleri indirmek lazımdı. Evvelki seviyeye kaytarmak lazımdı. Mez köreyi hiç olmasa. Un memlatlarını hiç olmasa. Bizim pulumuz yoktu mu? Eğer biz iktisadi cihetten kudretli ülkeyse, kudretimiz büyükse değildiği gibi, buyurun kaytarın. Ehali narazıdır, cemaat narazıdır. Ne vakte kadar siz kıymet artıracaksınız, biz sabredip gözleyecek, biz sabredeceğiz, danışmalı da işimizi boşa vuracağız. Halk ne kadar dözümeldi? Halk ne kadar bu cür oyunlara dözümeldi? Bu halkla ne kadar oynamak olar? Ya ülkede azad rekabeti temin edin, ya da keçirin bu strateji mehsuldu devlet nezaretine. Özünüz dar edin, özünüz tayin edin. Onun istisnasını meşgul olan meselelerin rehberlerinden tutmuş hamsın. Akı iki yoldan biri olmadı. Ya bir daha diyelim, rekabeti azad edin, manapayistleri reddedin, bacarmışsınsa halka müracaat edin, halk ayağa kalkıp lazım olan istenilen adamı yerinde oturtmayı bacarar. Necə ki, 44 günlük müharibədə Azərbaycan xalqı sözün həqiqi mənasında bütün xalq bir qəhrəmanlıq göstərdi. Allah şəhidlərimizə rəhmət etsin, yaralarımıza şəfa versin. İndi nə oldu? Niyə indi artırırsınız? Niyə yeni ildən artırırsınız? Və artırdığınız maaş nədir? Onun dəyəri nə oldu? O maaşla fəxr edəməyin, ayıbdır. Utanmak lazımdı hiç olmasa. Ve ben Azerbaycan Respublikası'nın prezidenti İlham Əliyev'e müracaat edeyim. Nazirlər Kabineti toplaşmağı da onsuz da ötenin yekunlarıyla alakadar yakın ki tedbir geçirilecek. Bu Nazirlər Kabineti'nden bir sorun olmalıdır. Başnazir Ələsədov istifaya gönderilmelidir. Ölkü istifayı göndermeli, tekçə başnazı Ali Əsədov deyil, çox adam var. Azərbaycan xalqının heysiyyatıyla oynamayın. Bu qiymət artımı son kürəyin, un məmulatlarının, onun qiymətinin artımı Azərbaycan xalqına xalqını aşağılamaqdır. Təhqirdir bu xalqa. Eləməyin bunu. Və ölkə rəhbərliyinə doğru düzgün bildirilməlidir. Çılpalığı ilə bildirilməlidir ölkədəki vəziyyət. Hansı sahədən yapışırsan, hansı sahəyə baxırsan, istənilən sahədə rüşvət ve korrupsiyadır. Bu ölkə bu cür idare olunabilmez, bu cür vəziyyət devam edilmez. Mən ölkə rəhbərliyindən xahiş edirəm. Mən hesab edirəm ki, Vahid Əhmədovun açıqlaması, verdiği təklif mütləq değerlendirilməlidir. Körəyin, onun qiyməti əvvəlki səviyyəyə qaytarılmalıdır. Onsuz da özlərini iri, istər paytaxtda, istər rayonlarda un istehsalçısı və körək istehsalçısı adlandıranlar illərdir bu adamlar özləri də xalqın ahı tutacağı axırda onsuz da bunları, lənətliyir xalq bunların bir çoxun. Körəyin çəkisini azaltı getdilər. Baxın körəyin çəkisi hansı səviyyədədir. Eləyə bilmişsiniz, bacarmışsınız, çəkilin. Bu xalqın övladları mı yoxdur? Bu vətəni, dövləti, milləti istəyən, dövlətinə rəğbət bəsləyən insanlar mı yoxdur? Bu xalqı
Bu çocuk çöreğiyle imtihanı çekmesinler. Var insanlar. Doymursuz. Doymursuz insanları. Doymursuz. Bu sahaya müdahale etmeye hiç kese. Ona göre de ben çıkışımın sonunda bir daha diyeceğim, bir daha bildireceğim ve fikrimde tekitliyem, İsrailiyem geçen ilde deyirdim. Azerbaycan hükümeti el-Esad'ı boşta olmakla tam terkibli istifa vermelidir. Niye vermelidir? Bir daha deyirəm. Bu artımlar ki oldu maaşlarda, diğer sahelerde, muavinetlerde, pensiyalarda halkın gözünden her şey düştü. Halkın artık maraqlandırmır, ne artırılıp ne artırılmayıp. Asteve'ye çıkarmayın 5-10 tane trolu, halk onsuz nifret edir. Siz orada çıkış edip davranlara, yalan, böhtan davranlara, dünendim bugün de deyirəm. Aslında bel adamlar bu cemiyette artıqdır. Bu tipli adamlar bu cemiyetin hayatından silinmelidir. Yalta, medda, şerefin satan. İnsanlar bu ülkenin cemiyetin hayatından silinmelidir. Sağ olun. Tekrar görüşünedik.